Bu İmam Səccad əleyhissalamın duasıdır. O qədər ağlasam ki, gözüm hədəqəsindən çıxıb tökülsə, o qədər nalə eləsəm ki, səsim batsın, o qədər ayaq üstə dayanım ki, ayaqlarım gücdən düşsün, yorulsun, o qədər səcdə eləyim ki, gözlərim tökülsün, ömrüm boyu yemək əvəzinə torpaq yeyim, münacatın dərəcəsinə baxın. O qədər zikir deyim, dilim gücdən düşsün, lal olum, danışa bilməyim. Xəcalətdən başımı qaldırıb sənə nəzər eləyə bilməsəm, bütün bu hallar olsa, layiq deyil bir günahım bağışlansın. Bunu oxuyanda adam ümidsizliyə düşməlidirmi? Ümidsizliyi mi yaranmalıdır insanda? Yəni bu qədər çətindir Allahın bağışlamağı? Xeyr, Allahın bağışlamağı çox asandır. Allah səri ər-rızadır, tez bağışlayır. Amma biləsən ki, layiq olduğuna görə bağışlamır. İmam Səccad əleyhissalam bunu deyir. Deyir, rəhmətinə yaz, öz ləyaqətinə yazma.